Salam, hər vaxtınız xeyir. Dostlar, bu videoda Bank Respublikanın tətbiqi olan mobil şöbədən kart üzrə qeydiyyatdan keçməyi göstərəcəm. İlk öncə tətbiqi telefona yükləyirik. Play Market-də mən mobil şöbə yazaraq yüklədim. Açın sözün üzərinə klik edirik, tətbiq açılır. Bu hissələri istəsəniz sağ yuxarı küncdən X düyməsini sıxmaqla ötürə bilərsiniz və yaxud da növbəti basmaqla ekranda çıxan məlumatlarla tanış ola bilərsiniz. Daha sonra növbəti pəncərədə qeydiyyat düyməsini sıxmaq lazımdır. İlk öncə onu xatırladım ki, əvvəl qeydiyyatınız olsa belə və yaxud da ilk dəfə qeydiyyatdan keçsəniz belə, yenə də bu formada pəncərə açılır. Yenə də qeydiyyat düyməsini sıxırsınız. Yuxarıda iki bölmə sizə təklif olunur. Telefon nömrəsi ilə qeydiyyatdan keçmək və e-mail üzrə qeydiyyatdan keçmək. Mən telefon nömrəsi ilə qeydiyyatdan keçəcəm. Bu hissədə 994 yazılıb, qarşısından prefiksi seçirsiniz. Məsələn, 50. Daha sonra telefon nömrəsi yerinə telefon nömrəsini daxil edib, qeydiyyat sözünün üzərinə klik edirik. Prefiks bölməsində 50 yazdığım üçün nömrənin 7 rəqəmi yazdıqdan sonra qeydiyyat düyməsini sıxıram. Daha sonra açılan pəncərədə kart ilə qeydiyyat var, bank kodu ilə qeydiyyat var. Bank kodu ilə qeydiyyatdan keçmək üçün gərək bankdan kod əldə edəsiniz. Hansı ki, kartı olmayan, sadəcə mobil tətbiqdən istifadə edənlər üçündür. Amma əgər Bank Respublikaya aid kartınız varsa, kart üzrə qeydiyyatdan keçmək tövsiyə olunur. Kartın son 8 rəqəmini yazırsınız. Kartın bitmə tarixini yazırsınız. Kartın üzərində dropla yazılıb. Təbii ki, aktiv kart olmalıdır. 0327. Kartın 8 rəqəmini yazdıqdan sonra, kartın bitmə tarixini yazdıqdan sonra fin kod bölməsində isə fin kodunuzu daxil etməlisiniz. Fin kodun nə olduğunu bilməyənlər üçün yenə videonun sağ küncə hissəsində fin kodla bağlı videomu yerləşdirəcəm. Fin kod yazıldıqdan sonra irəli düyməsini sıxırıq. Daha sonra qeyd olunan mobil nömrəyə təsdiq kodu gəlir. Təsdiq kodu məndə avtomatik yazıldı. Əgər sizdə yazılmırsa, təsdiq kodunu daxil etməlisiniz. Daha sonra irəli düyməsini sıxırıq. Və özünüzə 5 rəqəmli şifrə seçin. Bu şifrə vasitəsilə mobil tətbiqə daxil ola biləcəksiniz. 5 rəqəmli şifrə seçirik. Mən sadə şifrə seçdim. Ona görə aşağıda zəif şifrə yazılıb. İstəsəniz siz şifrəni daha da çətinləşdirə bilərsiniz. Şifrə təyin olunduqdan sonra irəli düyməsi sıxılır. Qeydiyyat uğurla başa çatdı. Təşəkkür edirik. Və salam. Bununla Bank Respublikaya aid mobil şöbədən kart vasitəsilə qeydiyyatdan keçdik. Və artıq tətbiqə daxil olmaq üçün az öncə təyin etdiyimiz şifrəni daxil edirik. Tətbiqə daxil oluruq. Qeydiyyatımızla bağlı telefon nömrəsində bildiriş gəlir. Barmaq izi aktivləşdirməyə ehtiyac varsa, barmaq izini aktivləşdirə bilərsiniz. Və sonda mobil şöbənin faydalarından yararlana bilərsiniz. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, salamat qalın.